Sözde Turku. 5 saniyen al. Sen A yapıyorsun. 2 saniyeden sonra sen. Konu ve diğer işler ayrı ayrı verin. Vətənin dar gününə dayaq oğullarımız haqqında danışdıqca köksümüz fərəhlə dolur, qollarımıza güc gəlir. O oğullar ki, zaman-zaman yetişdi və ölkəmizin üzərində 30 ilə yaxındı yurt salmış qara buludları yox etdi. Belə oğullarımızdan biri də Əliyev Elsevər Sagib oğludur. Elsevər 1992-ci il yanvar ayının 1-də Gədəbəy rayonunun Arzu kəndində doğulub. 1999-cu ildə orta məktəbə gedib. 2008-ci ildə Gədəbəy rayon Əlnağlar kənd tam orta məktəbini bitirib. 2010-2011-ci illərdə hərbi xidmətdə olub. 2020-ci ilin 28 sentyabrında döyüşə yollanıb. Hərbidən həmişə xoş sorağı gələn Elsevərin bir məqsədi var idi. Torpaqların azadlığı yolunda ya şəhid olacaq, ya da qalib. 6 uşağım var, 3 kız, 3 oğlum. Axırıncı oğlumdur, son 5 oğlumdur, şehit olan. Böyle körpəlikdən de eleşirdik, danışıb gülənik. Ve de onu da evlendirdim, toy elədim. 2 uşaq oldu. Sentyabrın 28-də könüllü getdi. Oktyabrın 30-də da rəhmət oldu. 31-də də dəfn elədik. Yuxuma da girir. Gördüm, səsi gəldi. Deyirim Allah şükür deyəsən, səhv gətiriblər, oxşar. Çıxanda qabağına çıxdım, gördüm, boynu küçüktürür belə. Dedim, ay balı, deyən şükür səni səhv gətiriblər. Dedi, ay mama, yox. Bir məni köp oğlu boynumdan vurdu. Səhv gətirmirlər, elə orada da qaldı. An 25-də zəng elədi, axırın səhər, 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 gecdənlə. Dedi, neçə gündə zəng eləmirdi, nə rahat idi. Dedim, avala, hər gün zəng elə, da. Dedi, ama birdən imkan olmur eləməyə. Tutman yer olur telefon. Birdən də boş durmuruq, atışma da olur. Onu günlə rahat olmur. Hava rahat olanda eləyəcəm. Deyir, daim ama fikirləşmə, ya, kişi yaşayad olar. Ya da ki, qalib olacağım. İkisindən biri olacağım, deyirdi. Qorxmurum, dedi. Kişi də qorxarım. Nə olsa olar, torpağı qorumaq lazım. Elsevər Əliyevin iki övladı var. Uşaqlarımı da vətən üçün böyüdəcəm. Hərbiçə edəcəm, deyirdi şəhidimiz. Gəncədə yarım ay qaldı da, könüllü gedəndə orada örgü etməyə. Gidib gəlirdi. Onun yanına deyirdi, fikirləşməyin. Dedim, abala, oğlunu da getirin, gelin mi? Yok, amma, oğlumu getirme, deyirdi. Ne elim, köyreydi. Dediğine bakma, köyre uşağıydı. Dedi, oğlumu getirme. Ocağında 6 övlad boya başa çatdıran şəhid atası, kızlarının da müharibəyə hazır olduqlarını söylədi. Evladlarım üçü də hərbi cəhətcə, bir Naxçıvanda soruş belirlədi. Bir Lənkəran deyirlədi, böyük oğlu. Bu da ki, getdi, həm Çasta getdi, Çasta adı sanında oldu, bax, məktəblərdə də göndərirdilər Çastan ki, belə bir tələbə yetişdiribsiniz. Bax, indi həm mol təzə direktor, ondan qabaq olan direktorlar. Komissarlığa gedirəm, komissar deyir, belə insan bizə rastlaşmıyor. Deyirəm, atam mənə, deyirəm, dediyim sözün yəsiyəm, deyirəm, oğul, getmə də tələsmə, deyir, yox, babam nə tərk edib, mən elə gedəcəm. Getdi, mən Şəmşirdə qızım ağrıyırdı, özüm də ağrıyırdı, müalicə deyirdi. Gecə saat 1-də zəng elədi ki, papa, mən getdim. 15 gün orada oldu. Orada həkimlərə nə qədər maraq göstərmişsə, həkimlərə köməkçi, xəstələri sağaldırdı. Orada həkim, orada da bezdir, şey eləyib ki, yox, mən döyüşə gedirəm, Qarabağa. Mən bayrağımızı uzaldacağım, hökumətimizi uzaldacağım, torpağımızı alacağım. Qoy torpaqlarımız azad olsun. Mən qələbə ilə gələcəm, bayraqla gələcəm. Öz doğma yurduma, Arusu kəndinə, məktəbimizə Asanla gələcəm. Rayonumuzu uzaldacağım. Bir neçə dəfə telefonla danışdıq. Baba yaxşıyım, papa yaxşıyım, papa yaxşıyım. Axırın səfər ayın 26-sı müharibə 27-si başladı, 28-si gecə ilə getdi.
gecəyinlə. Bu gecəyinlə, uca gecə 10 gün burada sanitar işlədi Gəncədə. Orada getdi. Orada komanda zatı hep şey, Aksakal, sen bu oğlun durmur burada. Hələ biz göndərəs döyülək dedi. Bu burada köməkçidir, həkimlərin köməkçisidir. Neyin etdim ki, könüllüdür, gedir gecəsin. O torpaq uğrunda gedir. Torpağımız düşməndən azad olsun. Əhalisinin sayına görə Arısu kəndi Gədəbəyin ən kiçik kəndlərindəndir. Lakin bu kiçik kənd neçə-neçə elm adamları, ziyalıları ilə başqa kəndlərə meydan oxuyur. Hələ 1-ci Qarabağ döyüşlərində qəhrəmanlıqla iştirak edən kənd oğulları vətən müharibəsində də adsan qazandılar. Şəhidimiz Elsevər bu adsan qazanan oğulların ən önündə gedərək kəndin və Azərbaycanın yaddaşına yazıldı.